Leo topladı, Leo Messi ve gol! Arjantin hesap açır. 35. dakika. Messi Arjantin'in hesap döne geçirir. Uzak güncüde nişan alır. Arjantin'in lideri Leo Messi 1-0. 35. dakikada kalerasındaki mininci oyunda farklanır. Messi ve bu onun 789. golü olur kalerasında. Tekrar izleyeceği elbette. Baxaq, görək nə baş verdi burada. Fernandes, Messi və uzaq küncü deyək nişan alır. McAllister'ın ötürməsi, Alvarez və Messi. Və gol ötürməsi burada Alvarez'ın aktivinə yazılacaq. Amma təbii ki McAllister'ı qeyd etmək lazımdır. McAllister başladı bu hücumu. Cərmə meydançasına bu cür təhlükəli ötürmə verdi.